INCU. The INCU, the International Network of Customs Universities, was established over 10 years ago. And the aim of the network is to raise the academic standing of the customs profession. We have over 200 members worldwide of academics and researchers who are interested in the issues of customs and border management. Gömrük ve serhat meselelerine maraqlar 200'den artır, And for many years we have been looking for an appropriate location for a regional office in Europe. Artık bir neçə ildir ki biz regional ofisi təsis etməyə fikirləşirik Avropada. And so we've been working with a number of customs administrations around the world. Və bir neçə gömrük administrasiyaları danışıqlardan sonra And we have found that the most progressive administration in terms of its dedication and appreciation of education is Azerbaijan. Və bu danışıqlardan sonra qərara aldıq ki, gömrük təhsilinə ən çox önəm verən təşkilatlar, administrasiyalardan biri elə Azərbaycan gömrüyü. As I've been here a few times now over the last few years, I recognize the appreciation that Azerbaijan has for art and culture. Mən artıq bir neçə dəfədir Azərbaycanda oluram və bunun şahidi oluram ki, Azərbaycan mədəniyyətə necə önəm göstərir. And I would have to add to that education. Və artıq əlavə edərəm ki, təhsilə də böyük önəm göstərir Azərbaycan. And I'm very thankful to the State Customs Committee of the Republic of Azerbaijan for making this possible. And in particular, their chairman, Aydin Aliyev, who has demonstrated his absolute commitment to international customs education. Gömrük sahəsində təhsilə göstərdiyi töhfələr üçün təşəkkürümü bildirirəm. So we're very pleased to be here today and we really look forward to working with our colleagues in Azerbaijan to spread the education of the customs profession throughout Europe. Burada olmağımızdan çox məmnunum və Azərbaycan gömrükçüləri ilə birlikdə bütün Avropaya gömrük təhsilini bütün Avropada gömrük təhsilini inkişaf etdirməyi səbirsizlik gözləyir. So thank you very much. Azərbaycanın bu duruma komitə olaraq üzüldü, yoxsa hansı ali təhsil müəssisələri? Məsələn, Ümumi Akademiyasından başqa universitetlərdə də gömrük ixtisaslar var. Onlar da Bizdə on-site customs komitə olaraq qalmaq Azərbaycan bizdə member of ICU or other universities located Azərbaycan. Because we also have universities which offer customs services. We have a number of universities in the region which are members of the INCU. Bu regionda INCU-ya üzv olan bir çox universitetlər var. Including the Academy of the Customs of Azerbaijan, which is a leading light in terms of customs education. Azerbaijan Gömrüğü Akademiyası da bunlardan biri. And in fact, I should say that we, to date, even after 10 years of operation, only two people have been inaugurated as honorary fellows of the International Network of Customs Universities, and one of those is Chairman Aliyev of Customs here in Azerbaijan. Bunu belirtmək istərdim ki, biz artıq 10 ildir fəaliyyət göstəririk və
Lakin buna baxmayaraq, bizim əsasən iki əsas üzvümüz var və onlardan biri də cənab sədr Adilovdur. So we are very thankful to all his efforts, and as I said before, we really look forward to working with Chairman Aliyev and the Republic of Azerbaijan in the coming years. Thank you. Mən ona yenə də öz təşəkkürümü bildirirəm və onunla və ümumiyyətlə Azərbaycan gömrüyü ilə əməkdaşlıq etməyə, birlikdə işləməyə səbirsizlik göstərirəm. Neden danışım? Bu qurumun üzvləri daha çox həm fiziki şəxslərdir, həm ümumi yəni üzvləri alimlərdir, gömrük təcrübə, gömrük əməkdaşlarıdır, dünya tanınmış gömrük əməkdaşları. Eyni zamanda bu qurumun üzvləri yəni tanınmış universitetlərdir. Bəziləri nümayəndələri ilə dünən də burada, dünən İsrail yəni Picard konfransında iştirak ediblər. Ümumiyyətlə bu qurum bu ilin fevral ayında 10 illiyini qeyd edib. 2005-ci ilin fevralında Cənab Udovsun tərəfindən onun belə deyək, təşəbbüskarı ilə təsis olunub və artıq deməli 2006-cı ildə o dünya gömrüyü təşkilatı ilə bunlar müəyyən sənədlər imzalayıblar və burada keçirilən o 3 gün ərzindəki Picard konfransı var gömrük sahəsində araşdırmalarla bağlı və modernləşdirilməsi ilə gömrük sahəsinin modernləşdirilməsi ilə bağlı olan bu Picard konfransı artıq yəni dünya gömrüyü təşkilatı və bu şəbəkənin təşəbbüskarlığı ilə təsis olunur və keçirilir. Əsas təşkilatın əsas məqsədi belə deyək, gömrük sahəsində aparılan araşdırmalarla yeni belə deyək və innovasiyalarla bağlı olan bir şəbəkədir. Dünyada da ən tanınmış gömrük sahəsində elmi jurnalı dərc edir həmən bu deməli şəbəkədir. Bir də Azərbaycanda gömrük akademiyası yeni yarandı dediyiniz görə, amma digər universitetlərdə gömrük ixtisasları var, hətta texnikumlarda gömrük ixtisasları var. Yəni onların artıq tədricən o ixtisasların ixtisarlandırılması gözlənilir, yəni artıq akademiya var. Bu sual mənə deyil, mən sadəcə olaraq Cənab Prezident tərəfindən sağ olsun, yəni dəstəyə görə ki, Azərbaycanda Gömrük Akademiyası artıq təsis olunur. Amma bilirsiniz ki, yəni akademiyadan başqa ümumiyyətlə işə qabul, bunun qaydaları var. Ölkə başçısı tərəfindən, yəni gömrük orqanlarında xidmət haqqında əsasında məsələn o tənzimlənir və orada bildirilir ki, yəni gömrük orqanlarında 30 yaşına qədər və ali təhsilə malik olan insanlar orada yəni testə dəvət olunurlar və orada çalışa bilərlər. Bu mənim ikinci sualım. Yəni mənim kolleclərdə və texnikumlarda gömrük işi sahəsində olan ixtisasla bağlı cavabım. Təsmin edilmir ki, akademiyanın məzunlarına bu gömrük xidmətinin keçirdiyi imtihanlarda hansı güzəşt olmuş? Yox, birincisi, əgər bu adamlar gömrük akademiyasında, o demək deyil ki, bunlar hamısı gömrük sistemində çalışacaq. Sadəcə olaraq orada müəyyən başqa bir şərtlər də var. Mən qeyd etdiyim kimi 30 yaşına qədər olmalıdır. Orada şərtlər var ki, gömrük orqanlarında, məsəl üçün, oğlanlar işə qəbul olunarkən mütləq hərbi xidmətdə olmalıdır. Sağlamlıq haqqında olar, komissiyadan keçməlidir və s. Bu şərtləri akademiya qəbul edəndə biz o şərtləri qoya bilmərik. Çünki burada söhbət insanların hüquqlarından da gelir. Yəni 30 yaşından sonra qəbul oluna bilər adam. Səhhəti ilə başqa bir problemlər də ola bilər. Bu artıq o demək deyil ki, bu sadəcə olaraq akademiyanı bitirən gömrük mütəxəssisi olur. O şirkətlərdə də çalışa bilər və digər orqanlarda. Növbəti imtahanın vaxtı da məlumdur mu? İmtahanın sentyabrın axırı. Bu ayın axırında artıq testdə yüzlərlə adam gələ müraciət edib, artıq biz testləri keçirəcəyik. Sentyabrın axırı. Sağ olun. Foto, əl aşağıda. Qaqaş, əyilməsin, ay qaqaş. Ay foto. Foto ayağa başladı. Sağ olun. Sağ Because in our plan, planning to open the big office in Gabala warehouse.
because of the building, because we start already construct our building, academy building in Gabala. It will be very big campus with very big facilities and everything, but Baku is capital, exactly, we'll give this office here also. Rav var da, bir tane Rav gelsin. Ofisin açılışıyla bağlı tebrik edeceğim ve her ikisi emekler gömülük işçisi. Azerbaycan'da böyle bir fəxri ad da var, Gömrük Komitəsi tarafından təsis olunur. Bunları her ikisini mükafatlandırmışam, bununla bağlı indi onları təqdim edeceğim. Bitir bu dostum, chance for us first. Thank you for everybody. Participate in this event, and we are very glad that the first office was opened here. And I am sure that in future, it's not only on paper or inside the wall of this office, we plan to do something more. And today exactly, we discuss about this matter. It's also a chance for me. I would like to talk for everybody, but you and Mr. Kasubsky already reward with our top level breastplate. It is honorary customs officer of Azerbaijan Republic. A chance to meet today. I'll give it for you. Chairman, on behalf of the International Network of Customs Universities, I would like to formally thank you for all your effort and hard work and dedication to education of customs. And we really appreciate the opportunity to work with you to continue to raise the academic standing of the customs profession in this part of the world. So please accept a small gift. Lider, çok teşekkür ederim. Teşekkür ederim. Ofisin açılışına göre ve elime gümrük hükümeti tarafından yaradılan bir dikkate göre. Thank you very much. Thank you. If you know, my first job was teacher of university. It was 36 years before. And during long time, till the time when I stay as a chairman, I continue. Also, I was first deputy, and I was first deputy also. I teach in Baku State University also. The last was the customs controller discipline, and the second one is economic security of Azerbaijan. And my heart also is in customs and in university also too. Yes, indeed. Thank you. And thank you. Thank you so much. Çok sağ ol. Teşekkür ederim. The Ukrainian Academy of Customs also wants to present to INCU this little gift for the regional office of INCU. Ukrayna Gömrük Akademisi tarafından bu ofise olunan hediyeler de açılıştan bağlı. Geldim oldu. Уважаемые присутствующие, я буду говорить о том, какое значение имеет для Украины Баку. Два года назад ЮНЕСКО, проводя здесь конференцию, эксперты ЮНЕСКО предложили считать с брендом Украины Петриковскую роспись. В Баку было принято решение, что культурным наследием ЮНЕСКО будет считаться то, что делалось веками на Украине. При открытии офиса хочется подчеркнуть, что то, что делается сегодня руководством таможни, это не менее значимо, чем решение ЮНЕСКО. Мы хотели бы в знак благодарности подарить эту петриковскую роспись. Это делается все отдельным мастером, как правило, пальцем. И чтобы на века офис Инку, благодаря вашей помощи, существовал, поддерживал и координировал международные связи. Спасибо.
Now he was telling his life about 40 hours. Thank you.
Thank you.